bin Alaaddin'in nəvələri. Biri bu oğlu, bu olub onun qəbri burada daşın altında. Ha onun övladı olmuyor, o sonsuz olub. İndi gedəcək ikincisinin qəbrinə, o ki bizim yəni bu xəlifə Qiyas, bu bütün şəhidlərin atası. Bizim bu kəndin şəhidlərinin atası. Allah rəhmət eləsin. Bu qəbrin haqqı. Özüzədir. Hə, özüzədir. Özü doğram ki, de bilərmiş. Sağolunuz, şükür. Bozda nə yığın vermirsən, bizə yiyək. Hayır, aşkım. Bu qozu nəyə yığmışam, ben... Mirrəsulun qozu çox gözəldir, həqiqətən. Çox daşlıqdır. Parar qoydur. Yox, elə bir... Sağol, xoş oldu. Hamımız 50 dəqiqə gedəyik evə qonağımız olun. Allah and olsun. Qonaq apardı, qonaq. Gəl, qonaq. Qonaq apardı, qonaq. Buyur. Bir gün, bir gün. Bu qonaq sağlayalım. Mən də 3-4 dostlarım, kənd dostlarım. Getdi nə üçün? Zarafat ya. Bu, qonaq olsun. Çayı aldım, bunun öz mağazasına. Pulla çayını aldım. Vay ciddi, yoxdur. O da bir oğul da, o da bir fərəsətdir. Denən o da fərəsətdir. Ey, qonaq olsun da. Çayı pulla aldım, hər şey, peçeni, hər şey aldım, oturdu yemək, yemək. Bunun uşaqları da idi, onun uşaqlarının hər şeyini aldım, verdim, pulla, pulla. 2-3 yıl çıxmış, onu 20 yıl yerdir, bu yanımda. Öyle yaptı, değil mi? Ben peçeni sağını bir hafta aldı koydu yine mağazı. Acem öyle de. Acem öyle. Ben bununla doğru arasında kavuştum. Nezir göndermiş. Evet. Sağ ol. Ya babana dedim, babamın sesinde ikinci de babamın sesinde. Bey papağı. Ona bak. Anca bak o dəqiqə bilinir ha uşağında gör nə boyda nə bu adam oğru olub. Ona bak. Bizim daimimizin. Nə var? Elə oğruyan da uşaq baxdı. Maşına tərəf baxdı. Sandı. Ne işi yiyin? Ne ben yetecek misin? Cır alsa diye mi? Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah kabul etsin. Bu bütün şehitlerin bütün şehitlerini tekrarını söylüyoruz. Babası, Sultan Qiyas, Mir Qiyas, onun kabri. Elber Çöp. Allah kabul etsin. Alnını da koydu, o da alnını. Allah kabul etsin. Vallahi o alnını da koydu, o sahibi olur. Tamam, ben gel, gel, ziyaret ver. Yok, başka da, başka da, kaçar. Kim bura gəlir? Kim məlidir də burada nə görürsən? Beni bura. Niyə bismillah bunlar da? Bunlar bir şey. Amma kim ki qarmam? Kim belə bir silah dayandırıb bu səbəbi? Gəl abi. Öz vaxtlar işte abi. Ay maşallah. Bak bu başı. Əhməd amca. Hep sağal bir ses. Bir de yaxşı iş görür. Evet. Ben kırmamışım. Ahmet Bey. Onun Türk'ün mesela Sölke de orada, bir daha onu da pazarmıştı bile. Sölke onu. Ben öyle yaptım. O güzel bir Sölke lazım. Lentim lazım. Yok, lentim de ihtiyacım var. Böyle yaptım ben. Halkın büyük oğlu onlara. Allah'ım. Böyle duruk. Kaç yılda seçildi. Evet, güzel. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Bunu önder. Hadi bunu sen sapsın değil mi? Tamam, hacını sapsın. Nasıl söylüyorsun? Tam da olmamışsın. Nasıl olmamışsın? Çok güzel. Millet çoğuluydu burada. Yine yapatıdan çekilmişti. Çok güzel. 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 Çok güzel.
Gel Mersin bir tane seninle götür kardeş. Thank you.
Ha var da araba şey var da. Geldi bir hekse var mı? Rusya'da yardım gelmiş diye Ferhat Cizel Cumhuriyet'ten. Rusya'da Rus dedi yardımla kırık kitapla. Allah şümer olsun. Allah razı olsun. Allah şümer olsun. Görüştürdü ama senden de onu. Çünkü ben Roma dedi apardı bütün kentlere. Geldi, geldi. Geldi, bir görüştürdü. Şunu otla sen de şu var ha. Benim 100 yıl bundan sonra yaşayasın. De. De. 100 bin koyun göresin. 100 bin koyun göresin. 100 bin koyun göresin. Assalamu alaikum. Ben çok razıyım, durumu anlamıştım. Azı mı zaten? Azı, kodra, diye bu kodra. Ben de böyle bir yapma var. Ben de böyle bir yapma var.
Biz bizim kardeşimiz Hacı Misal Ağa'nın 50 illik jubileyine ait olmuş mərcəyə yetişmişim. Ben Hacılar ailəsinin adından, kardeşim adımız Müsəfər adı Müraşar Ağa'nın adından size hoş geldin deyelim. Özledim, siz bugün bizim mərcəyə gelmekten çok bize hoş ruh getirmişsiniz. Gələn qədəmləriniz var olsun. Arzu edirəm ki, bu sizin evinizdə, həyatınızda həmişə belə toy bayramı olsun. Bugün bura bizim ən yaxın dostlar, Hacı Misəfər Ağanın yaxın dostları, bizim yaxında yaxın qoluma yaxın. Ona görə mən istərdim ki, siz özünüzü öz evinizdə hiss eləsiniz. Ürəyiniz istədiyiniz kimi hərəkət edib, toyda iştirak eləsiniz. Hər bir kəs bura çıxıb, öz rəyindən gələn sözdən deyə bilər və oyunları ilə, hərəkətləri ilə ümumiyyətimizə qoşul gətirə bilər. Xoş gəlmişsiniz. Sağ olun. İndi sizi... İndi sizi mənim Hacı Misəfər Ağanın bu 50 yaşına əsrə edilmiş bir kron çəkilib, bütün mirasdan qardaşını təşkil edilmiş. Ona baxmağa dəvət edirəm, köləyini yiyin yox, ona baxın qulaq alsın. Sağ olun. Çetin kabak. Ey qudaların qudası, ey qudretinin en qudretlisi Allah'ım, sənə həmd olsun. Allah'ım, sən benim milletimi, dövlətimi, dilimi, dinimi qoru. Sən özün Azərbaycanıma, elimə, nəslimə kömək ol. Sən özün şeytan feylindən, bədəməllərdən, pis işlərdən, haramlardan, zahillikdən qoru bizi. Amin. Bir parçası sandığım bacı qardaşımı, onların balalarını hifz elə. İki gözüm kimi sevdiyim iki qardaşımı sən özün qoru. Qürbət yerdə onlara dayaq, kömək edin həmişə. Amin. Allahım, məni dünyaya gətirən ata-anamın yerlərini cənnət elə. Bugün bizə verdiyin qismətin çörəyin də bilirəm. Ata-anamın əməllərinin elədiyi yaxşılıqların sən tərəfindən bizə verilən əvəzidir. Yaratıqlarına... Alkışı ilə böyüdüyümüz ana məhəbbəti,
ata, kardeş təəssüf keşiyidir. Pəncərəsindən dünyaya boylandığımız müqəddəs bir dünyadır, yurt yeri. Babalarımız minillərlə burada yaşayırlar. Çox qədimlərə, deyilənlərə görə, keçmişə görə 8-ci əsrə gedib söykənəm. Qarı da gözəldir, bu pirin-birin yazı da gözəldir. Yazı bir gözəl bənövşəyisi, nərgizciliyisi, cürbəzir burada otlar, kəhli otlar, dərman otlar, hər bir otlar burada əmrə gəlir. Pəncərəni səhər-səhər asırsan, adam elə bir cənnət qoxusu, beş qoxusu gəlir. Payızı başqa bir gözəldir. Payızı həqiqətən baxırsan, meşədən rəng-bərəng yarpaqları cürbəzi rənglər verir. Adam ayrılmaq bilmir, həqiqətən. Yayın başqa bir gözəlliyi var. Yayın istidə bura sərin olur. Her bir barışında atanın ayak izleri var. Atan bu tarafların hamısında her birinde gezip, büyüyüp burada buraya başa çatır. Bu taraflar bana göre mübəddəsdir. Bana burada her yatan kendi yaradan, 4. imamın nəvəsi mübəyyəs ağa yatır burada. Bu tarafların bir de doğmadır ki bana. Bu imamın atam, anam burada bu taraflarda uyuyurlar, bizi bu taraflarda yatırlar. Bu günlerimden çok şükür ediyorum ki bu ayı bilmesine bu günleri bu toprağı görebiliriz, kendim inşaat edebiliriz. Biz bunu bilmiyoruz, bu günleri dert edebiliriz. Bu ismada işte özümüzü hazırlayıp, Elhamdülü Bağdaşkan'ı. Yani öz kalbimize, öz yolumuza, öz kardeşlerimize, öz cermelerimize ve hemşe hizmete öğrenmeye hazırlayıp. Mənim yarım əsrlik ömrümə həsr olunmuş bu filmdə məndən qabaq babalarım, ata-anam, bir də qardaşlarım haqqında danışılsa daha yaxşı olardı. 50 yaşın astanasında bir də mənim elim, pirim bilim haqqında danışılsa elə bilərəm özüm və doğmalarım haqqında danışılır. Sınırlar mənə yazdılar, mənə dinləyənlər. İlahi qismət edib ki, elə bir cümlə gəlib çıxmışım. Yəni, bu gün Azərbaycanda dünya Azərbaycanlar üçüncü qurultayı nəqə qədər. Yəni, iş Məclisi xoş keçməyi üçün bura gələn dostlarımıza söz verək. Bu minvalla məclisi davam edəcək. Adım rəqədə, buyurun. Əl işləyəndə sonra yemək cavab edəcək. Əziz dostlar, qardaşlar, xoş gəlib, səfa gətirmişsiniz. Pərinbil kəndinə bu gözəl payız günündə, günəşli gündə zəhmət çəkib gəldiyi üçün hamıza minnətdarlığımızı bildirir. Bugün Hacı Mirsəfər ağanın anadan olmasının 50 illiyi 1961-ci il sentyabr ayının 29-unda körpə bir cağa dünyaya gəlir. Hələ bilmir ki, bu cağanın gələcəyi nə olacaq. Amma indi hamımıza aşkar oldu ki, 50 il az ömür deyil. 50 il ömrün yarısı deməkdir. Hacı Mirsəfər ağaya arzu edək ki, gün
o gün olsun onun yüzilliğini burada geçirdik. Bütün arzunda olanların yüzillikleri getirilsin. Mən bayramdır, bu günleri büyük toy məclisidir. Yani ad gününü qeyd etmək 50 il yaşayıp xalqın xeyri için çalışıp xalqa öz canını fəda etmək her bir insana nəsib ola bilmir. Hacı Mir Səfər ağa kardeşlerin böyüğüdür, atalarının əvəzidir. Kəndə çox möhkəm bağlıdır. Yəni Bakıda da olsa, Respublikanın başqa yerlərində də olsa, həmişə ürəyi burayla döyünür. Ona görə də arzu edək ağaya sağlam səhət. Çünki sağlam səhətdən qiymətli həyatda heç bir şey yoxdur. Allahı andirə izzət cəlalına, öz vəhdaniyyətinə, ağanın o bədənində olan niskinlik var. Onu ağamız Həzrəti Abbasın köməkliyi ilə ondan uzaqlaşdırsın və şəfa versin. Allahı andirə izzət cəlalına, öz vəhdaniyyətinə, bütün bura yığışan qardaşlarımızı zamanənin şərrindən, xətasından, bəlasından, yolların xətasından qoruyub hifz eləsin. Allahı arzu edək, Allahı and verək öz Allahlığı xatirinə bu qardaşları bir-birinə rauf-u mehriban eləsin. Qardaşlar qərib vilayətdədir, qərib ağa İmam Rızanın Allahın yanında onun hörmət xatirinə orada onların işlərinə fərəc versin. Bütün bəşəri onlara və onları da bəşərə mehriban eləsin. Allahı and verə izzət yalanına, öz vəhdaniyyətinə, o qardaşların nə arzuları, nə niyyətləri varsa, bütün arzularına, niyyətlərinə çatdırsın. Allah mübarək eləsin, Allah mübarək eləsin. Gün o gün olsun ağanın, övladlarının 50-liyini, özünün 100-liyini keçirə inşallah. Allah mübarək eləsin. Çox sağ olun. Çox sağ olun ağa. Mən istəyirəm ki, mən hər bir stola yaxınlaşacağım, hər bir stoldan bir nəfər stollarından durub çıxış eləsin. Çünki burada hər bir kəsə söz verilsə, vaxtımız çatmaz. Ona görə, indi bizim sözü verilə deyilmişəsin, nələr olmaz, sonra verilmişəsin. Nə ola bilər? Haşı olmaq. Musiqi, qəşək musiqi olacaq. Qəşək musiqi, hansı musiqini istəyirsin? Şalarda reklam edəcəksin. Orada qonu kimi sizi götürəcək. O pistolu dənə durmağa, dənə dəxilə çağırır. Şəlalını yaxşı çəkir. Şəlalını yaxşı çəkir. Nə qoymamızın da olacaq etmək, mənim xəbərim var. Любила знаменательная дата. Родился человек. Человек с большой буквы. Разрешите зачитать официальное поздравление. С днем рождения! Happy birthday to you, товарищ!